Əli mənə gəldi götürüb çıxırdı. Bu zovnada yaxalanan ev oğrusu günahını belə etiraf etdi. Xəzər rayon polis idarəsinin 2-ci polis bölməsi əməkdaşları rayon ərazisində 20-dən çox mənzil qarət etməkdə təqsirli bilinən Şamaxı rayon sakini Asif Feyzullayevi yaxalayıb. Məlumata görə, əvvəllər Cinayət Məcəlləsinin 221.2.1-ci huliqanlıq maddəsi ilə təqsirləndirilən Feyzullayev rayon ərazisində oğurluqları gecə saatlarında həyata keçirib. Gün ortadan sonra akşam sağlandı. Pəncərənin raşotkasını qıraraq daxildim. Raşotka olmayanda pəncərəni açıb girirdim içəri. Saxlanılan şəxsin dediyinə görə hadisələri tək törədi. Oğurluq yolu ilə qazandığı pulları isə içki məclislərinə xərcləyib. 2014-cü yanvar ayında başlamışam. 2015-ci aprel ayına kimi. Girdiyim evlə bir 20-dən artıq ev olub. Pul, qızıl, belə... 2000 manat zəvərində. Xəzər rayon polis idarəsi onu görüb tanıyanlardan və əməlinə əziyyət çəkən vətəndaşlardan növbəti hissəyə məlumat verməyə xahiş edir. Şəmsistan Fikrətli, Nizami Rəsulov, Dünya TV.